Sərxan, sənin anın mənə qəbul eləmir. Sən başa düşmürsən Alinə, gec de səni qəbul eləyəcək. Artıq aprel ayından etibarən həftənin 3 günü sizinlə bərabər olacaq. İkinci gün, üçüncü gün və dördüncü gün. Yenə deyirəm, həftənin 3 günü. İkinci, üçüncü, dördüncü günləri bir ailəm var seriyanına baxmağı unutmayın. Bir ailəm var.